Moskvada qış mövsümdə belə dondurma yeməkdən geri qalmayan Rusların bu ləzzətli dessertə olan bağlılığı yay mövsümdə pik nöqtəyə çatır. Elə Moskvada baş tutan dondurma festivalında da müxbirimiz Akşin Sabroğlu bunun şahidi olub. Moskvanın məşhur universal mağazasında təşkil edilən dondurma festivalı həm uşaqların, həm də böyüklərin üzünü güldürdü. Yaranmasının 125-ci il dönümünü paytaxt sakinlərinə 130 min ədəd dondurma paylamaqla qeyd edən universal mağazası tarixi günlərindən birini yaşadı. Dondurma üçün uzun növbələrə dayananlar arasında hər yaşdan insanları görmək mümkün idi. Buradaki uzun növbə mənə sovet illərini xatırlatdı. O vaxtlar az tapılan bir mal satışa çıxarılanda belə növbələr yaranırdı. İndiki qida məhsullarının əvvəlki dadı qalmayıb. Bu isə əlbəttə ki, dondurmalara da təsirsiz ötüşməyib. Doğrudur, bu dondurmalar əvvəlkilərin yerini tam verə bilməsə də çox ləzzətli və doyumludur. Festival təşkilatçıları isə dondurmaların sovet ənənələrinə uyğun hazırlandığını deyir. Bu dondurmalar nəinki sovet dondurmalarını xatırladır. Mən deyərdim ki, 100% sovet resepti ilə hazırlanıb. Sovet dondurmasının özünə məxsus hazırlanma texnologiyası var. Və biz bu dondurmaları mağazanın zirzəmisindəki xüsusi sexdə hazırlayırıq. Görünüşü biraz fərqli olsa da bu dondurmalar ənənəvi sovet dondurmasıdır. Aralarında tanınmış idmançı, aktyor və televiziya aparıcılarının da olduğu şən dondurmaçılar isə festivala ayrı bir rəng qatırdı. Birinci dəfə deyil ki, burada dondurma paylayıram. Hər şey gözəldir. Hamının üzündə təbəssüm var. Dondurmalarımız da çox ləzzətlidir. Dondurma festivalına paralel olaraq keçirilən Çiçək festivalında isə bu tarixi ticarət mərkəzinin həm daxili, həm ətrafı 570 min ədəd çiçək vasitəsilə əlvan rənglərə boyanmışdı.